25 manatlıq kutkalardan keçdim. İndi premiumları göstərəm. 25 manatlıqlar da mağazamızda var, söz yox. Bu dəfə dəvə tükündən olan biraz daha bahalı kutkamızı sizlərə göstərmək istəyirəm. Bu arada əynimə geyindiyim böyük bədəndir. 7XL razmerə qədərdir. Yəni ən balaca razmeri mənim əynimdə olandır. Mənim də boyum 1.80, çəkim də 85 kiloqramdır. Yəni bunlar məsələn daha çox yaşlı dayılar, iri insanlar, iri qardaşlar, yəni gəlib götürə bilər. Yəni çox adam şikayət edir ki, gəlir sənə böyük bədən tapanmırıq, bəs biz nə alaq və sair, siz də bunu alın. Yəni çeşidlərimiz çox. 25 manatlıqlarda da sizin razmeriniz var təbii ki. Yaxınlaşın. Hər 20 yanvar filialımızda mövcuddur. Ünvanı yol videosu səhifədə var. Girin səhifəyə baxın. Başda sabitlənən video ünvanı yol videosu. Qulluğunuzdayam. Yəni premium olsun, sadəsi olsun, hər cür kutka çeşidlərimiz mövcuddur. Bu başdan ta o başa qədər çək nəhayət ortanı, sonra digər tərəfi naaş kutkalarımız var. Sonra burada müəllim paltolarımız var. Dəvə tükündən bax belə mexli dəvə tükündən olan məhsullarımız var. Yəni hamısı mövcuddur. Yaxınlaşın, hamınızı gözləyirəm, qulluğunuzdayıq. Bu hissələr də 25 manatdır.